Hər vaxtınız xeyir olsun. Bugün qonağımız Ülvi Mönsümlüdür. Reji qəşəng almışdı. Qəşəng. Ülvi bəy, xoş gəlmisiniz. Xoş gününüzə gələk. Zəhmət olmasa buyurun izləyicilərimizə özünüzü daha yaxından təqdim eləyin. Ülvi Mönsümlü. Всё. Bu qədər bəs. Всё, bu qədər bəsdir. 5 illik muğam vokalı bitirmişəm. 18-19 yaşıma kimi ilk rəsmi dövlət çıxışım prezident qarşısında oldu. Filarmoniya, musiqili komediya, Rəşid Behbud adına mahnı teatrı, muğam mərkəzi kimi dövlət tədbirlərində iştirak eləmişəm. Respublika birincisi, belə titullarım olub. Hal-hazırda da səhnə alıram, gitarla səhnə alıram. Həm də öz tərzimdə bacardığım qədər öz milli mahnılarımız və dəyərlərimizə üstünlük verməyə çalışıram. Sosial şəbəkə sənə öz sayəndə daha perspektivli oldu yoxsa səhnə? Təbii ki, sosial şəbəkənin də önəmi var. Sosial şəbəkələrdə daha çox şeir, musiqilər də o heç mahnılarım da tutur. Səhnə əlbəttə ki, elə bir şeydir ki, musiqiçi səhnə alan adam uşaqlıq yaşlarından səhnə alan adam səhnənin alqışını gözləyən bir duyğu olur adam içində ki, həmişə səhnə olsun, alqış olsun. O maddiyyatla heç bir əlaqəsi yoxdur. Yəni o əgər bu kateqoriyaya bölsə, əlbəttə ki, səhnə. Mən bir şey demək istəyirəm. Bir dənə çox izlənən videom var da TikTokda, su damcısı ilə mahnı oxuyur. Bayaqları evdən çıxanda unutdum mən. Bura krant gətirəcəydim və zarafat olsun deyə çıxardım. Bax, bir dənə bir söz deyim də. Niyə yağış sürgün qurudur yox ki 18 mindən çox paylaşımı var. Sosial şəbəkə mövzusuna gəlir. Krant mövzusu daha çox. Çünki sosial şəbəkələr daha çox elə şeyləri maraq bu dəqiqə dairə odur. Yəni səliqə ilə bir dənə mahnı çəksə atırsan, belə səliqə ilə oturursan belə. Oxuyursan, səliqə, səhman. Amma yox. Səhifələrdə hansısa bir reklam səhifələrindən paylaşmışdı. Oradan təbii ki, icazə alırlar, çox sağ olsunlar. Paylaşmışdı videomu. Oradan bir qaqaşın yorumu xoşuma gəldi. Dedi 5 il gedib konservatoriya bitirəsən, gəlib krantla tutuzdurasan. Yəni reallıqdır. Çox qəşəngdir. Hə, acı reallıqdır. Bu qaqaşa da oradan salam çatır. Yorumu tapsaq qoyarıq. Hə, inşallah. Səncə süni intellekt səhnəni üstələyəcək yoxsa səhnə olduğu kimi qalacaq? Məsələn, sənət adamı tanınmış bir sənət adamını səhnəyə çıxartmaq üçün nə qədər maliyyəsindən keçən adamlar var. Səncə səhnəni öldürəcək yoxsa yaşadacaq? Dəstək olacaq yoxsa düşmən olacaq bir sözlə? Yox, belə bir şey deyim. İnsan ümumiyyətlə xilqət olaraq, yaradılış olaraq emosiya, hissiyat olan bir varlıqdır da. Yəni demo arxa fonları çox qəşəngdir. Çox əladır da arxa fonları. Dostumdan qulaq asırıq. Yəni orada musiqi sözü başa düşür ki, burada çox improvizasiyalar var, işləmələr var, adama ləzzət eləyir. Amma oxuyan var ha, oradakı oxuyan. Onda nəfəs yoxdur. Orada bilmirəm, mən musiqiçiyəm, başa düşürəm. Yoxsa hamı məni kimi başa düşür, yoxsa elə qulaq asırlar, deyirlər qırğında əladır. Orada bir şey var. Bax düzgün nəfəs deyir də musiqidə. Bölgülər var. Buradan oxuyursan, nəfəs alıb verməlisən. Orada yazanda, promptu yazanda, orada bir dənə vergül səhvi ilə nəfəslər hamısı aləm qarışır bir-birinə. Və orada hissiyatsızlıq, emosiyalar olmur da. Musiqi çox əladır. Amma oxuyan haqqında onu deyə bilmərəm. Oxuyanın da səsi də əladır. Amma digər ki, orada o deyir, emosiya lazımdır, o yoxdur. Bir günlük hansı musiqi sənətçisinin yerində olmaq istəyərsən? Amma tam səmimi, adını da çəkəsən və niyəsini də deyəsən. Yox, hansı musiqiçi müğənni yerində bir söz var, deyir, izlə gedənin izi qalmır. Yox, o barədə demirəm. Məsəl üçün, sabah Ülvi kimi yox, həmin o kumir seçdiyin bir şəxs kimi göz açırsan. Yuxudan elə bir adam kimi durursan. Kumir seçdiyim bir adam yoxdur axı. Mən bir neçə çox adamların birləşməyindən, yaradıcılığından bəhrələnib Ülvi kimi səs, bu xarakteri, insanın xarakteridir, həm də səs. Bunu çıxartmışam ortaya. Yəni nə bilim, ağlıma korifey sənətkarlar gəlir, keçmiş gəlir. Olsun, fərqi yox. Rəşid Behbudov deyərdim. Rəşid Behbudov. Rəşid Behbudov. Nəyə görə? Həm səs tembrə, həm onun o şöhrəti, həm insani davranışları, həm səmimiyyəti, həm xarizması, yaraşığı, həm də səsinin o gözəlliyi, mükəmməlliyi
O ola, amma yenə də deyirəm, ülvi mövsümlü. Yenə də Yəni, ülvi mövsümü. çünki ülvi mövsümlü olmalıdır da, yəni hərimiz ayrı-ayrı yaradılmışıq axı. Başa düşdüm. Kumir deyirsinizsə, hə, Rəşid Behbudov və bir çox adamların adını saya bilərəm. Belə başa düşdüm ki, yenə də köhnə nəsil insanlardan kumir seçmisiniz. Kim var təzələrdən? Qəşəng. Kim var? Bəs yaxşı, La biz bizimkiləri qoyduq qırağa. Mən təzələrdən. kumir necə özüm level C5 oxuyan var. Onu necə özümə kumir seçim? O hansı insan kumir? hürür yəni. Yəni qulaq asırıq, deyib ki, bu kumir. Bəs yaxşı, Azərbaycanda kimlə elə sənət baxımından sənə xoşuna gəlmir? Gəlmir və ömür boyu saxlayın. Diyan çox qəşəng gedirik, qəşəng. C5 dedin, niyə türkdür? Ürəkli ol Azərbaycanın da. Bizimkilərdən bir dəqiqə baba elə bir sual verim. Sənə kifayət qədər bir maliyyə verirlər. Və sənə deyirlər ki, bu sənətçi ilə bir duet, klip və yaxud da ki, bir səhnəni bölüşəsən. Sənə ayrılan məbləğ sənin ağlında olmayacaq qədər yüksək bir məbləğdir. Amma o məbləğə heçə sahib sən həmin adamdan səhnəyə çıxmaq istəmərsən. İstəmərsən. O şəxs kim olar? Çoxda. Məsələn. Yox, siz ən pikdə olan. Ən pikdə olanı. Yəni nə olursa olsun, mən o adamdan eyni səhnəni bölüşmərəm. Bu şəxsi münasibətlərə gəlib çıxmasın, bu. Yox, şəxsi münasibətləri yox, sadəcə olaraq sənətinə görə. Uşaqlar. Mən belə deməmişdilər, biz başqa şey yedik. Uyğun deyir, aç şey partladı. Biri danışmamışdı. Kim var yadıma gəlmir, zarfası yadıma. Kimi deyim? O qədər çoxdur, hansını deyim? Bana balı rekdadları bunlar bu arada. O gəlmir ya ağlıma bu dəqiqə. O kim deyim? Məsələn, bayaq dedin ki, çoxdur. O çoxlardan birinin adını denən. Kimdən oxumaram? Kimdən oxumarsan? Bu şeydir də, bu duet ortağıdır ki, bu xanım olmalıdır. Yox, adam niyə həm cinsin də ola bilər. Qarşı cins şərt deyil. Ya çətinlik çəkirsə dosta zəng köməyindən. Yox. Auditoriyanın köməyi. Kim o sözü deyəndən sonra, o adı çəkəndən sonra nə qədər mal alasan da ismi mənası. Malaya bilmirsən, nə qaqa, Temboli məndən heç. Bu onun da belə elə Bircə saniyə. Sən kimi nəzərində tutursan? Mikrofonu bağlamamısan. Bilmirəm. pis ifaçı. Yəni kimdir ağlındakı amma demək istəmirsən? İndi gəldi ağlıma, nəfəs deyil. Bəs dedin ki. Hər şey, əla. Məncə çox dərinliyinə Yox, bir dəqiqə. Keçəcəyik növbəti suala. Baxışlarına baxdım. Çox suallarım var o mövzuda amma dedim yox. Yox, da bu gün yox. Ülvi bəy, özünüz şeir və qəzəl yazırsınız bildiyim qədərilə. Yazıram, amma heç səsləndirməmişəm. Onda bu gün burada bir ilk eləyərsiniz də. Olar, şeir, mənim yaddaş problemim var. Çox yazmışam şeir də, qəzəl də. Sadəcə bir qəzəlim yadımdadır, onu deyə bilərəm. Buyur. Şair deyir ki, nə ola kaş bir bizə hərdən gələsən sən gecələr. Ürəyim tək darıxır, yanımda yoxsan gecələr. Gələsən bir bizə mehman olasan bir gecəlik, sən əlimdən tutasan, bağça bağı bir gecəlik. Baldaman qönçə dodağından öpüb vəsf edərəm. Baldaman qönçə dodağından öpüb vəsf edərəm. Görələr məndə necə keyfi damaq var gecələr. Qəlbimi təhvil edib qəlb evimi tərk edəsən. Görəsən qismət olar, mən yatım rahat gecələr. Hər qəlbə, hər könülə qəlbini verməz ülvi. Çünki yatmaq istər, hər gecə rahat gecələr. Qəşəng. Yəni yadımda qalan budur. Coşa gəldim. Coşa gələndə daha çox basıram. Səni izah edən bir şeir varsa, hansı şeirdir o? Çox üzr istəyirəm. Elə vermədə sualı biraz daha Səni izah edən bir şeir varmı? Bəzəyib. Yaxşı, bəzəyim də onda. Səni Biri danışmamışdı. Köşkdə uşağı, biz rahat. Tamam, sən tema. Ülvi, sənin xarakterini, iç dünyanı göstərən bir şeir var. Yəni o şeiri oxuyanda sən özünü tapırsan o şeirin içində. Var, bir şey yox, bir neçə şeirlər var, amma indi ağlıma düşən Allah Xalq şairi Zəlimxan Yaquba rəhmət eləsin. Allah rəhmət eləsin. Deyir ki, mən bilmədim sönə bilər, yana bilər. Mən ürək kimi saxlamadım. Nə biləydim buz baxışdan dona bilər. Mən ürək kimi saxlamadım. Qohum gəldi, qonşu yığdı, yad apardı. Qəmli gələn qismətini şad apardı.
Odu sönən ürəyimdən od apardı. Mən ürəyi ürək kimi saxlamadım. Xeyrə şərə, tüayyasa yüyür dedim. Taleyimə yaralanmış cüyür dedim. Özün isit, kim harda üşüyür dedim. Mən ürəyi ürək kimi saxlamadım. Dərd dağının külük çalan Fərhadiyam. Dumaniyam, çiskiniyəm, fəryadiyam. Öz qəlbimin qanı səni, cəlladiyam. Mən ürəyi ürək kimi saxlamadım. Ver, dərinə get. Dərinə get. Qaşı, mən dərinə getdim, mən bilirsən. Ülvi, niyə məhz bu şeir? Bilmirəm, bu şair qəlbən emosional olduğuna görə də ola bilər. Yəni heç ya biz ümumiyyətlə uşaqlar, yaradıcı adamlar, musiqiçilər bir müstəvini, bir şeyi gözündə ola bilsin çox böyüdür. Ona çox emosional yanaşır. Bəlkə də yəni bu qədər dəyərli deyil. Atıram, nümunə olaraq deyirəm qarşınızdakı, amma biz o qədər bəziyirik, biz o qədər gözümüzə böyüdürük və böyüdə-böyüdə bu yaşa gəlib çatırsan, sonra da birdən bu şeir yadına düşür ki, bir dəqiqə elə ortada mənim ürəyim gedib ki. Musiqi bəstələmək fikriniz varmı? Musiqi bəstələmək fikri varmı deyəndə var bir neçə bəstələrim. Hətta tam yekunlaşmış bir dənə də bəstəm var. Onun hər hansısa bir uğurunu biz özümüz eləməliyik ki, o nəsə bir işıq üzü görsün. Var. Bəslədiyim mahnılar var. İnşallah nə vaxt gün işığı görəcək. Onu qeyri-müəyyən vaxtda. Elvin, bəş-bəş yapış bir mahnı çıxartsın. Bezdik də bu bayaq musiqilərdən. İnşallah. İnşallah. Yəni girmək istədim, gördüm kömək eləmir. Bayağı musiqiçilərdən. Musiqidən də aiddir də ümumiyyətlə. Bunun yazdığı musiqiçi, Alo, Azərbaycan dilində danışmaq. Ülvi. O nəsə gördüm. Nə idi? Sən Allah. Yaxşı sualdır. Hə, qəşəng. Ən yaxşı oxuduğun musiqini hansı ruh halında oxuyursan? Yəni sevincli olanda, yoxsa kədərli olanda? Təbii ki, kədərli olanda. O düşdüyün atmosferə baxır. İndi məsəl üçün səhnə alıram. Mən ümumiyyətlə səhnə alan adam bir adamı tutur nöqtələyir ki, onunla baxsın da, yəni gözün yumsun elə bilsin ki, hamı onu kimidir. O başdan alaq. Şən də ola bilir. Elə bir atmosfer olur ki, şən mahnılardan da zövq alırsan. Amma mənim şəxsimə qalsa, təbii ki, mən o quruz mahnılardan da, necə deyirlər o şey, kədərli mahnılardan daha çox zövq alıram oxuyanda. Çünki orada bir dəyər var, orada bir yavaşlama var, orada bir məna var. Əslində şən mahnıların da çoxu şeydir, ayrılıqlardandır, belələrdəndir. Hə, bir qızı sevdim. Amma ritmikdir bax. Gözləri qara, məni dəli etdi, canı yanmış. Mən ona ürəyimin qapısını açdım, sən demə mənlə oynayırmış. Amma ritmik. Amma ritmikdir. Hə, ümumiyyətlə sevgiyə aid olan şeylər, həm çox vaxtı, indi var ya sevgi şeylər də var. Çox vaxtı şey olur, kədərli olur ritmin altında. Ona görə də elə mənanı tapdığım üçün elə kədərli mahnılara daha çoxsunu verirəm. Amma düz deyil. Mən məsələn toy mahnılarına da fikir vermişəm. Toy mahnıları var. Toy mahnılarının. Nə məsələn Ağadadaşın sən oldun mahnısı, hamı oynayır. Hə, amma ayrılıq. Sən oldun, güman yerim sən oldun. Bəygəni də gətirirlər ki, gəlin oynayın sizdə də, ayrılasınız axır əvvəlcən. Ümumiyyətlə toyumuz ayrı mövzudur. Toyuma girməyək. Hə, bizim toyumuz, yəni biz Azərbaycanın toyu qaqa. Belə danışsa ona görə o günləri o girib profil və yazmış deyə sənə. Bax bu Azərbaycan. Abi bir dənəsə dadanıb profillərimizə. Yazır. Neynir elədi? Adı da şeydir. Mən burada mikrofon bağladım. LGBT-dir. Ay gözlə. Mikrofonu bağla deyək. Deyən yazıb deməli. Salam. Oxumuram. Biz onu kəsirik. Bir də bunu tutur elə. Deyirəm mikrofonu bağla, canlı dadda buradan bağlamaqdan bu mikrofonu belə tutur. Yazıb salam. Girib baxdım, diyor, heç oxumağa belə şey kişilik oldu ya. Valla atam gəldi gözümün qabağına. Ya bu nə hərəkət? Tez çıxdı mesajlar lazım deyil. Necəsiz? Yazır. 6 saat sonra hardasınız? Birazdan məndən canlı konumuza istəyəcək. Gördüm o bu vəziyyət yoxdur. Ülvi qardaş, əzizim. Buyurun. Səncə indiki dövrümüzdə hal-hazırda daha çox insanlar TikTok platformasında videolar paylaşır, nəsə bir qabağa gedənlər orada gedir. Səncə orada PR-a önəm verilir yoxsa sənətə? İzləyici baxımından. PR deyə uşaqlar, sənət TikTokda var, sənət var. Sənət onsuz da harda varsa onun heç kim qabağını ala bilməz. Əsl sənətkar varsa, sənət varsa. Amma ümumilikdə götürəndə PR-da da bu dəqiqə. Yəni hər hansı bir şeylə
Nəyinsə o birisi tərəfindən mən də demirəm. Amma PR-dır da məncə. Sənət efirdə olar məncə. Yəni sosial şəbəkələr bir yerə qədər səni apara bilər. Ondan sonra, yəni indiki dövrümüzdə yenə də atıram TikTokda, Instagramda, hər hansı bir yerdə parlayan adamı yenə də efirə çağırırlar. Düz. Hə, efirə çağırırlar və o sənətə əgər düzgün, indi aləm qarşı bir-birinə, indi aləm TikTokdan gəlir çıxır yəni səhnəyə, baxırsan televiziyada. TikTokdan elə adamlar, elə məsəl üçün TikTokerlər var ki, yəni onları TV-yə çıxartmamalıdılar, amma çıxardılar. Məsələn. Var. Sən özün də yaxşı bilirsən. Məsələn. Allah şeytanın nəhlət eləsin bax. Ver, dərinə get. Dərinə get. Qaşı, mən dərinə getdim. Sənət adamı olaraq, Ülvi, sənət adamı olaraq bizə bir dənə cümlə deyəcəksən. Necə bir cümlə? Sənət adamı sonda cəmiyyət nə itirir? Bunu bir cümlə ilə ifadə elə. Məsələn, öz üzərindən də götürə bilərsən və yaxud da ki, hansısa xalq sənətçisindən. Uşaqlar, bu elə bir sualdır ki, bir cümlə ilə tamamlanması bir şey deyil. Bəli. Sənət adamı susanda, ümumiyyətlə, əgər deyilir ki, bir dövlətin, bir millətin mənəviyyatını çökərtmək istəyirsinizsə, onun mədəniyyətini məhv eləyin. Mən də bax, tam bu cavabı istəyirəm. Mədəniyyətini məhv eləyin də. Yəni, bu cümlə ilə qutarası bir şey deyil ki, bir ümmətin bir şeyi məhv eləmək istəyirsənsə, birinci mədəniyyətini məhv eləməlisən. Ki, hal-hazırdakı vəziyyətlə yaxşı deyil. İnşallah hər şey yaxşı olar. Mədəniyyət yerlərdə də demək olar ki, Azərbaycan. Heç olunur qolu belə qoyub oturma. Ülvi, sənin üçün sənə müşahidə edəcək bir şəxs gətirmişik, qonağımızdır. Mikail, səni alqışlayırıq. Səhnəyə çıxmır. Eybi yox, istərdik burada otursun, sadəcə olaraq da gəlmək istəmir. Amma bir problemimiz var, gitaranı bilmir də, yəni. Sənə müşahidə etməyə çalışacaq. Yox, həqiqətən Mikail çox gözəl bilir. Gitarası yoxdur prosta. Gitaradan bu, bu gitar. Temudan gəlmiş. Mən səni yuxuda görürəm hər gün, ən şirin arzular, diləklər kimi. Ərdən qanad açıb pərvaz edirsən, başımın üstündə mələklər kimi. Ərdən qanad açıb pərvaz edirsən, başımın üstündə mələklər kimi. Gəl yuxuma, gəl mələklər kimi. Hey, gəl yuxuma, hey, gəl çiçəklər kimi. Şair deyir ki, soyuqlaşdın, dünya kimi havan dəyişib. Belə geçsə durna kimi uçub gedəcəm. Eşitmişəm gülüm, yenə yuvan dəyişib. Mən sənlə akısına köçüb gedəcəm. Bir-bir sənə bağlandığım tellər qırılır. Baxan yox, bəslədiyin güllər qırılır. Çox uzandı bu ayrılıq, illər qırılır. Bu sevginin hər şeyindən keçib gedəcəm. Deməmişdik bu ülfət edək yarımçıq. Boy vermədi eşqin gülü gödək yarımçıq. Şərəfimə qaldırdığın qədək yarımçıq. Bəs demişdin sağlığına içib gedəcəm. Gəl yuxuma, gəl mələklər kimi. Hey, gəl yuxuma, hey, gəl çiçəklər kimi. Təşəkkürlər dostlar. Davam eləyək uşaqlar. Davam eləyək, bəli, davam eləyək. Suya hasret çöllərdə beyaz güller biter mi? Dikenleri göğü deler mi? Bir bebek özleminde seni aramak var ya, bu hep böyle böyle gider mi? Suya hasret çöllerde beyaz güller biter mi? Dikenleri göğü deler mi?
Bir bebek özleminde seni aramak var ya, bu hep böyle böyle gider mi? Kendine iyi bak, beni düşünme, su akar yatağını bulur. Kendine iyi bak, beni düşünme, su akar yatağını bulur. Dağ başında qar üstünə qar gələr, gileylənmək zirvələrə ar gələr. Hər nə geysəm vücuduma dar gələr, bu darlığa dözmək olmur əzizim. Əzəl gündən dünya yalan dünyadır, ucuz alan, baha satan dünyadır. Arzuların ahkam qalan dünyadır, dağılanı düzmək olmur əzizim. Heç bilməzdim daşım belə ağırdı, bəxtim belə biganədir, fağırdı. Gedəcəyəm, göylər məni çağırdı, daha yerdə gəzmək olmur əzizim. Kendine iyi bak, beni düşünme, su akar yatağını bulur. Kendine iyi bak, beni düşünme, su akar yatağını bulur. Deməli verilişimizdə musiqilərimiz də oldu, dedik, güldük. Deyirəm biraz da sorta getmək lazımdır. Dramaya Az bağlamaq lazımdır bir Az sözlə. drama. Deyirəm bir sevgidən ümumi Hamının olaraq həyatında sevgidən olmuş danışaq müşkül- yavaş-yavaş. Məsələn. Bir şəxsə bağlamayaq. Sevgi anlayışı ümumi məfhumdur. Sevgi ümumi məfhumdur. Sevgi uşaq sevgisi də ola bilər, təbiət sevgisi də ola bilər. Nə bilim, heyvana sevgi. Amma eşqdən sual verirsinizsə, o artıq olar. Eşqdən danışa bilərik. Eşq də ki, yəni bir adamın həyatında olmasa olmur. Olanda da yaxşı olmur, olmayanda da yaxşı olmur. Sən nələr çəkmisən abi? Olur hə, həyatda da. Həyatda hər şey olur. Bayaq dediyim mövzudur. Bəlkə də biz özümüz drama yaşayırıq deyə gözümüzdə böyüdürük. Amma təbii ki, hər kəsin həyatında olduğu kimi biz də nələrsə yaşamışıq. Adı üstündə keçmişdi, amma mənim yaradıcılığıma, həyatıma təsiri olubmu? Bəli, çox olub, qəşəng olub. Yaradıcı insan həyatında Müsbət olub, mənfi olub. Müsbət olub. Mənfilər belə deyim də, neqativlərdən neqativ deyək, onun adı nə deyək? Kədərdən bəslənmişəm. Ortaya o hissiyatla yağış yürgün quruduru çıxartmışam. Bu gün elə bil ki, tanımır məni şeirini çıxartmışam, ifaları çıxartmışam. Ümumiyyətlə hisslə, emosiya ilə, ürəklə oxuyanda mümkün deyil ki, müəyyən yerə bir qədər gedib çıxmasın. Çıxır da, çatır da, olur. Amma düz paylaşanda yox. Yaşanmışlıqlar oranda istər şeirdə, istər mahnıda çox qəşəng olur. Yəni eşqin kədəri, qafiyə kimi oldu. Eşqin kədəri yəni insana şairlik də verir də hardasa. Şairi qəlizmi mövzudur. Şair ruhlu insan deyə bilərsiniz də mənə. Yaradır da belə deyək. Hə də, yəni şair ruhlu insan, hə, şair ruhlu adam deyəndə hə, razılaşıram. Çünki şair özü də başqa bir mövzudur. Sənin üçün eşq, məhəbbət nədir? Yəni məsəl üçün mənim dünyamda, mənim düşüncəmdə eşq, məhəbbətin kökündə fədakarlıq dayanır. Cismani yox, mənəvi sevirsənsə əgər onu, onun kökündə fədakarlıq dayanır. Bəs səndə nədir? Sənin içindəki Eşqdə fədakarlıq dayanır, yoxsa sevgidə? Eşqdə. Məncə sevgidə fədakarlıq daha çoxdur, eşqdə yox. Nümunə misal çəkə bilərsən buna? Yenə deyirəm də, hörmətlə bağlı olan bir şeydir də, yəni bu sevgi, ona görə o fədakarlıq daha çox olur. Eşq başqa şeydir, eşq çox qarışıqdır. Eşqdə adın qoymadığım bir hisslərin qarışığın toplumuna eşq deyilir əslində. Qarışıq bir şeydir. Hə. Saat neçədə yatdığını bilmirsən, durduğunu bilmirsən, eyni nöqtəyə baxırsan, eyni adamı fikirləşirsən. Sonra üstündən müddət keçəndən sonra yavaş-yavaş şey eləyən çox mürəkkəbdir insan ümumiyyətlə. Sonra deyirsən, mən niyə belə eləyirmişəm ki, yəni bu nə imiş? Adın qoya bilmədiyimizə görə də əsrlər qabaq, min illiklər bundan öncə adını eşq qoyublar ki, şablona getməyək, sarmaşıqdır.
Yaxşı bir şey deyil də, yəni ümumi olaraqsa yaxşı bir şey olmur. Bağlanmayın. Ümumiyyətlə mənim bir sözüm var ki, Bağlanmayın, bağlanmayın. Açıq. Günümüzdə sevgidə, eşqdə, məhəbbətdə çox ucuzlaşıb. Qədim dövrlərdə əgər bu sevgi, eşq, məhəbbət qəzəlləri idisə, şeirləri idisə, kitabı idisə, indi ucuzlaşıb olub bahalı maşınlar, bahalı evlər. Sənin buna fikrin nədir? Məncə bahalaşıb. Yəni Sənin kimi bahalı adamlar maşın deyirsən, deyirsən, sənin kimi insanlar ucuzlaşıb. dəbdəbə deyirsən, bahalaşıb. Necə Yox. ucuzlaşıb? O vaxt ucuzuymuş ki, kağız qələmdə yalanlar. Yox da indi belə danışaq da sən pulova görə məsəl üçün istəyib yanında olan adam sabahsı gün pis günündə yanında olmayacaq axı. Mən puluma Olsa da görə üç istəyib gün yanında olan olacaq. adam yoxdur ki, onsuz da bir dəqiqə. Yəni pulum yoxdur ümumiyyətlə birinci. Bunun kölgəsinin altında da sevgi deyirlər, eşq deyirlər. Məsələ də odur. Eşq, sevgi indi reallıqdır, ya, acı reallıqdır ki, Acı yəni, reallıqdır da, yəni budur. Budur yəni. Amma tam itibmi yox, əlbəttə ki, itmir. Yox, var, demirəm tam iki. Var, az miqdarda da olsa qalıb. Bu şey Ona da dəyər verən yoxdur. belədir Bir də. yerdən sonra mənim mənəvi sevgi. İndi deyəcəklər ki, sevgi gəlmə- qarın doyurmur zət indi şeylə. Söz yox. Aşağıdan yazsalar. Amma Düz söhbət. amma Hə. bir Sevgi- saniyə, bir qarınmı saniyə, bir doyurur? saniyə. Doyurmur. Doyurmur. Sevgi qarın doyurur. Rüsal. Mən Qarın doyurur Yox, söhbəti mən deyil. Əziz insan. pulum başa- olmasın, Yaxşı, mənim- gəl sənə belə bir sual verim. Milyonluq evin içində sən istəmədiyin bir adamla yaşaya bilərsən, sevgin yoxdur adama. milyonluq Ay, pulu sağ varsa ol. mən yaşayaram. Yox, pulu var yox, sən öz evində milyonluq Yaşayaram, bura. milyonluq. Yaxşı, Ülvi, sən Pulu varsa necə mən yaşayaram. baxarsan ona? Milyonluq evin var, divarı qızıldandır. İstəmədiyin bir şəxslə sən orada bir Ay ay ay, keçirməzsən. qətiyyən. Heç vaxt keçirmək olmaz. Mən məna ilə yaşayan adam. Mən mənaya önəm verən adamam. Mənadır mənim önəmli olan. İnsanıq çünki. Mən Hə, yəni ki- Qardaş, məna var da, qızıldan divar var ya o boyda. Gündə biraz afar. Bax deyir ki, qızıl nə qədər saf olsa da ona ağırlıq verən misdir. Başa düşdün indi? O şimdi necə də kabel soyarlar. Sən biraz fikirləş bu söhbət. Sən bunu biraz fikirləş. Sən biraz fikirləş. Sən fikirləş indi bu söhbətimizi elə. Hə. Gəl bir söhbətimiz deyil. Buna fikirləş. Məzmə yan Qoy aparıcı mən tapılar. Bax, maddiyyat olmalıdır. O bayaqki mövzudur. Sevgi qarın doyurmur ki. Amma mənasız bir ömür də bir şey deyil də. Yəni sırf maddiyyata bağlı olasan, bunun pulu var. Alladasan özünü, nə bilim belə eləyəsən, elə eləyəsən, yox. Ortada bir xırda da olsa məna lazımdır. O sevgini bir-birlərinə tapmayanda da övladlarında məna axtarmağa çalışırlar. Əslində mənanı səhv yerə tapmağa çalışanda aləm qarışır bir-birinə. Bu o şəxsiyyətdir ki, üzbəüz oğlu mənə ris atır. Hə. Yəni Yox telefon da, bir də telefondan beləmi attım da. bax. ümumiyyətlə sosial O, şəbəkə o axotdur bizim problem. Bizi o Tənbəllik, hə, tənbəllik, o problem ondadır. Tənbəllik. Maraqlı olmalıdır hər şey. Ana belə deməmişdilər. Biz başqa şey yedik. Darıxdım, darıxdım. Darıxdım, darıxdım. Mənə səndən başqa dərman olan yox. Darıxdım, darıxdım. Darıxdım, darıxdım. Səni görsəm deyəcəyim sözlər çox. Bir də. Darıxdım, darıxdım. Darıxdım, darıxdım. Mənə səndən başqa dərman olan yox. Darıxdım, darıxdım. Darıxdım, darıxdım. Səni görsəm deyəcəyim sözlər Çox dəhşət çox. Rek gedirdi, Elvin girdi hə ortaya, ev yox. Olsun, o problem deyil. O girdiyinə görə montaj səndədir. Deyirdin yanında qalacağam mən. Çox gözəl fikirdi, qal sənə qurban. Deyirdin yanında qalacağam mən. Çox gözəl fikirdi, qal sənə qurban. Nə zaman istəsən əziz canımı, ümral gözlərinlə al sənə qurban. Ha! Sən müşfiqin yanında qal ginə sənə qurban. İstəsən bu canımı al ginə sənə qurban. Sən müşfiqin yanında qal ginə sənə qurban. İstəsən bu canımı al ginə sənə qurban. Ay
Ay bizden ayak kesen güzel, bizden ayak kesen güzel. Dur gel nazlana nazlana, bana nazlana nazlana. Aşık ile küsen güzel, aşık ile küsen güzel. Dur gel nazlana nazlana, bana nazlana nazlana. Dur gel nazlana nazlana, sen gel nazlana nazlana. Yarım nazlana nazlana, canım nazlana nazlana. Dur gel nazlana nazlana, sen gel nazlana nazlana. Yarım nazlana nazlana, canım nazlana nazlana. Bəh, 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 bəh. Alqış.